Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Mən Dost Akademi Təlim və Tədris Mərkəzinin Azərbaycan dili müəllimi Solmaz Rəhimova. Bu gün sizlərə qoşma haqqında məlumat verəcəm. Ümumiyyətlə qoşma nədir? Qoşma köməkçi nitq hissəsidir. Demək nitq hissələri iki yerə bölünür. Əsas nitq hissələri və köməkçi nitq hissələri. Əsas sintaktik hissələri bildiyimiz kimi, isim, sifət, fel, sayı, əvəzlik və zərftir. Köməkçi nitq hissələri isə qoşma, bağlayıcı, ədad, modal sözlər və nidadır. Köməkçi nitq hissələri leksik mənaya malik olmurlar. Ayrılıqda cümlə üzvü kimi işlənə bilmirlər və müstəqil suala cavab verə bilmirlər. Əsasən şəkilçi qəbul edib deyil şimlər. Həmsinin kömətin hissələri söz yaradıcılığında iştirak etmir, yəni ki, kömətin hissələrinə yeni söz düzəltmək mümkün deyil. Bu gün kömətin hissələrindən qoşmanı öyrənəcəyəm. Qoşma haqqında sizə ətraflı şəkildə məlumat verəcəm. Ümumiyyətlə kömətin hissələrini əzbər öyrənmək lazımdır. Yəni burada əsas ə, vəzifə məhz sizin öz üzərinizə düşür. Hansı ki, qoşma, bağlayıcı, ədat, modal sözlər, nida, bunların hər birini əzbər öyrənməlisiniz. Əgər hər birini əzbər öyrənəsəz testləri də çox rahat bir şəkildə işləyə biləcəksiz. Sadəcə olaraq ilk növbədə qoşma haqqında sizə ümumi məlumat verirəm. Daha sonra isə sizi sizə testlər üzərində qoşmanı izah edəcəyəm. Ümumiyyətlə qoşmalar ismin adlıq, yiyəlik, yönlülük və çıxışlıq hallarına artırla bilir. Qoşmalar ismin adlıq yəlik, yönülük və çıxışlıq halını artırılan bilir. Addlıq və müəyyən yəyəli hala qoşulan qoşmalar qədər kimi, tək, üçün, ilə, haqqında, haqqda, barəsində, barədə, üzrə, cacə əvəzinə yönlü halaqoşlan qoşmalar bək can cən tərəf doğru qarşı sarı görə əsasən dair kimi qədər aid məxsus nisbətən yaxın çıxışlı halaqoşlan qoşmalar bəri qabaq əvvəl sonra başqa savay əlavə özcə qeyri ayrı ötürür Aha. Ümumiyyətlə qoşmalardan qədər kimi tək qoşmaları adlıq halda olan sözlərə qoşularaq bənzətmə mənasını əmələ gətirir. İlə qoşması adlıq hallı sözlərə qoşularaq əsasən birgəlik, bəzən də vasitə mənasını ifadə edir. Üçün qoşması qoşulduğu sözlə birlikdə səbəb-məqsəd mənasını ifadə edir. Haqqında, haqqda, barəsində, barədə qoşmaları Ay dilik mövz obyekti bildirir. Qədər, kimi, dək, can qoşmaları məsafə bildirir. Sağ, tərəf, doğru, qarşı qoşmaları isə qoşulduğu sözdə birlikdə istiqamət bildirir. Demək, ən çox qarışıq səndən qoşmalar məs bunlardır. Yəni ə, hansılar məsafə bildirir, hansı istiqamət yönəlmə bildirir? Ən çox bunlar qarışıq salınır. Demək, məsafə bildirən qoşmalar hansılar oldu? Qədər, kimi, dək, can, cən. Qədər, kimi, dək, can, cən qoşmaları məsafə bildirdi. Sarı tərəf doğru qarışıq qoşmalar isə istiqamət yönəlmə bildirdi. Aha daha sonra görə qoşması var, hansı ki bu səbəb məqsəd bəzən də istinad bildirir. Aid, dair, məxsus qoşmaları vardır ki, bu qoşmalar yönlü halda işlənən sözlə birlikdə aidlik məzmunu bildirir. Əsasən qoşması istinat, əsas səbəb mənasını ifadə edir. Qeyri-başqa, savayı, ayrı, özcü qoşmaları fərqlənmə mənasını ifadə eləyir. Ötürü qoşması qoşulduğu sözlə birlikdə səbəb-məqsəd mənasını ifadə edir. Yəni qoşmaları öyrəndikdən sonra cümlədəki mənasına görə də Bunları çox rahat bir şəkildə tapa biləcəksiniz. Ümumiyyətlə qoşmaların omonimliyi də var, sinonimliyi də var. Məsələn, qədəy kimi dəkcan qoşmaları, sarı tərəf doğru qarşı ə, sarı tərəf doğru qoşmaları, bunlar sinonim qoşmalardır. Aha. Və ya hoxud da üçün görə ötür. Sənin üçün, sənə görə, səndən ötürü. Yəni üçün görə ötürü qoşmaları da bir-birinə sinonimdir. Qoşmaların omonimli də var. Qoşmalar əsas nitq hissələri ilə də omonim ola bilirlər. Çəməhçi nitq hissələri ilə də omonim ola bilirlər. Demək, yəni şərtdə Test veriləcək və testin şərtində deyiləcək ki, hansı cümlədəki qoşma əsas nitq hissəsi ilə omonimdir və yaxud da hansı cümlədəki qoşma köməkçi nitq hissəsi ilə omonimdir. Yəni buna diqqət etdirmək lazımdır. Ola bilsin ki, hə A variantında qoşmanın omonimliyi var, A variantında verilən qoşmanın omonimliyi var, amma qoşma əsas nitq hissəsi ilə omonimdir, amma bizə şəhərdə köməkçinin xəssəsinin omonimliyi soruşur. Ona görə məsələn A variantını götürə bilmərik. Məsələn, tərəf qoşması var. Hansı ki tərəf qoşması e, yəni omonimdir. Yəni tərəf sözü isim kimi də işlənə bilər, qoşma kimi də işlənə bilər. Məsələn, deyirik ki, tərəflər bir-birinə hörmətlə yanaşırlar. Kim? Tərəflər. Burada tərəf isimdir. Ə bir də deyirəm ki, məsələn, çəndə tərəf baxırdı. Çəndə tərəf. Burada isə tərəf yönlü hala altırılmış, qoşmadır. Və yaxud da qarşı sözü. Qarşı sözü sifət və qoşma kimi işlənə bilər. Məsələn, qarşı tərəf, hansı tərəf? Qarşı tərəf sifət kimi işləndi. Sənə qarşı qoşma kimi işləndi. Tək, doğru sözləri həm sifət, həm zərf, həm də qoşma kimi işlənə bilirlər. Əvvəl, sonra qabaq, bəri sözləri qoşma kimi də işlənə bilirlər, zərf kimi də işlənə bilirlər. Əvvəl, sonra, qabaq, bəri. Əgər bu sözlər cümlədə suala cavab verirlərsə, yəni bu sözlərə biz sual verə bilirsə, o zaman ə cümlədə zəftdirlər. Yox əgər sual verə bilmiriksə, Demək ki, qoşmadılar. Səndə əvvəl, səndən sonra, səndən qabaq, səndən bəri. Yəni bu sözlər qoşma kimi işləndikdə heç bir suala cavab vermirlər. Özlərindən əvvəldə çıxışlıq halda olan söz tələb edirlər. Aha, bir də qoşmaların arfoqrafiyası var hansı ki can-can-daş, za-zə tək qoşmaları təkizalı olduqları üçün həmişəsiz bitişik yazılırlar. Amma ilə qoşması samitlə bitən sözlərdə həm bitişik, həm də ayrı yazıla bilər və digər qoşmalar isə hər biri sözlərdən ayrı yazılmış olur. Aha, indi isə ə, testlərə keçid edək və testlər üzərində ətraflı şəkildə öyrənimiş olaq. Aha, birinci testimiz. E, baxın, şərhtə verilir ki, quzular dağın yamacındakı otlağa tərəf yan aldılar cümləsində köməkçi nitq hissələrindən hansı işlənmişdir? Quzular dağın yamacındakı otlağa tərəf yan aldılar. Aha, otlağa tərəf. Baxın, burada tərəf qoşması işlənmişdir. Biz dedik ki, tərəf omonim sözdür. İsim kimi işlənə bilər və qoşma kimi işlənə bilər. Burada tərəf sözünə heç bir sual verə bilmirik, yəni ayrılıqda sual verə bilmirik və tərəf sözündən əvvəl yönlük halda olan söz var. Tərəf sözdən əvvəl yönlük halda olan söz var. Demək ki, yönlük hala altırılmış qoşmadır. Haraya tərəf yan aldılar? Hara yan aldılar? E, Quzlar hara yan aldılar? Otlağa tərəf. Burda tərəf qoşmadır. C variantı. Daha sonra e, digər test fərqləndirilmiş sözün nitq hissəsinə görə mənsubiyyətini və omonimliyini müəyyən edin. Addımlaya addımlaya mən illəri yol gedirəm doğulduğum gündən bəri. Aha, bəri sözü omonim sözdür. Qoşma kimi işlənə bilər, zərf kimi işlənə bilər. Burda bəri sözünə heç bir sual verə bilmirik. Bəri sözündən əvvəl çıxışlıq halda olan Söz işlənmişdir. Demək ki, burdakı bəri qoşmadır. Çıxışlıq halı altırılmış, qoşmadır gündən bəri. Və yer zərfi ilə amonimdir. Doğru variant D variantıdır. E, yer zərfi ilə amonimdir deyirik. Gəlin bunu yer zərfi kimi işlədək. Məsələn, bəri gəl, hara gəl, bəri gəl. Baxın, burada bəri sözünə bir sual verə bildik. Əgər sual verə bildiyisə, demək ki, e, zərfdir. Yəni zəf kimi şənə bildi. Amma cümlədə gündən bəri çıxışlıq hala altırılmış qoşmadır. Növbəti test: Cümlədə qoşmanın hansı məna növü işlənmişdir? Məlikə xanımın qar kimi ağaran pərakəndə saçları mehmanın şəhvə kimi qıvrım saçlarına qarışdı. Aha, kimi? Burada kimi qoşması işlənib, kimi qoşması məsafə mənasında bildirə bilər, bənzətmə mənasında bildirir. Burada isə baxın, qar kimi, şəvə kimi, artıq burada məsafə yox, bənzətmə mənasında olmuş olacaq. Doğru variant B variantıdır. Qoşmalardan biri arfoqrafik qaydalara görə səhv yazılmışdır. Baxaq. Qaya ilə toquşan dalğalar parçalanıb geri qaytdı. Qaya ilə toquşan dalğalar. Burada ilə qoşmadır. Doğru yazılıb. Sənin təki olmaq istəmirəm, sənin kimi olmaq istəmirəm. Yəni burada da təki yiyəlik hala altırılmış, qoşmadır, doğru yazılıb. Yol boyunca dağlar sıralanır. Yol boyunca cə burda qoşmadır və sözü bitişi yazılıb, doğrudur. Səncə də bilmirik, burada yoxdur. E, -E variantına baxaq. Bənövşə tək anvar zülfün boy verir. Aha, tək sözü omonim sözdür. Zərf kimi işlənə bilər, sifət kimi işlənə bilər və qoşma kimi işlənə bilər. E, deyirəm ki, məsələn, tək dayanmışdı. Necə dayanmışdı? Tək dayanmışdı. Burda zərf kimi işləndi və sözdən ayrı yazıldı. Tək adam. Necə adam? Tək adam. Burda sifət kimi işləndi və ayrı yazıldı. E, qoşma kimi işləndikdə isə Sözə bitişik yazılır. Bənövşə tək anvər zülfün buy verir. Tək qoşması sözə bitişik yazılır. Yəni burada bitişik yazılmalı idi E variantıdır. Bir də tək sözü məhdudlaşdırıcı ədəd kimi də işlənə bilər. Məsələn, tək səngəl. Yəni burada tək sözünü digər məhdudlaşdırıcı ədətlərlə əvəzləyə bilərik. Tək səngəl Yalnız sēngəl, ancaq sēngəl. Yəni burada tək i digər məhdudaşdırıcı ədatlardan əvəz edildikdə bildiyisə, demək ki, tək ədattır. Demək, tək ədət kimi ədət kimi də işləndikdə, ə, sifət kimi işləndikdə, zərf kimi işləndikdə ayrı yazılır, sadəcə olaraq qoşma kimi işləndikdə sözə bitişik yazılmış olur. Doğru variant E variantıdır. Daha sonra baxaq. Həsil nümunədə kimi qoşması iki müxtəlif məna çalarlarında işlədilmişdir. Hər dalğa bir kişnəyən bəyaz yallı at kimi. Bizim bu həyat kimi. At kimi, həyat kimi, burada bənzətmədir, yəni iki müxtəlif mənada deyil, elə bir mənadadır. Günlərimiz keçəydi qızğın fərəhlər kimi, dolu qədəhlər kimi, fərəhlər kimi, qədəhlər kimi, burada da bənzətmədir. Aslıaydı sözlərim könlünün qulağından bir qızıl tana kimi, günəş doğana kimi. Baxın, doğru variant C variantıdır. Bir qızıl tana kimi. Burada məsafə bildirir. Günəş doğana kimi daha doğrusu qızıl tana kimi bənzətmə bildirir. Günəş doğana kimi məsafədir. Yəni burada kimi qoşması iki müxtəlif mənada işlənib. Qızıl tana kimi oldu bənzətmə, günəş doğana kimi oldu məsafə ə e, iki müxtəlif mənada işlənmiş oldu. Digər variantlara da baxaq. E, kimi ki bi-vəfa dünyada gördüm, bi-vəfa e, bi-vəfa gördüm. Kimi ki bi-vəfa dünyada gördüm, bi-vəfa gördüm. Aha. Burda kimi kimi qoşma deyil burda. Sual əvəzliyi idi. Yay kimi dartınıb, ox kimi süzüb. Yay kimi, ox kimi. Bunlar isə yalnız və yalnız bəzətmə bildirir. Məsafə bildirmir. Daha sonra növbətincə sual hansı cümlədəki kimi sözü həm qoşma həm də sual əvəzliyi kimi başa düşülə bilər? Məktəbə kimi yola saldınız, dostların kimi danışma, kimi danışır, kimi susur, sən kimi soruşursan, görünmə gözümə bir röyya kimi. Baxın, görünmə gözümə bir röyya kimi. Burada ancaq qoşma kimi işləndi. Sən kimi soruşursan, burada sual əvəzliyi kimi işləndi. Kimi danışır, kimi susur. Burada da sual əvəzliyidir. Dostların kimi danışma. Burada yalnız qoşma kimi işləndi. Məktəbə kimi yola saldınız. Burada isə kimi sözü həm qoşma, həm də sual əvəzliyi kimi şənə bilər. Məsələn, sual verəcəm. Qarşındakı insana sual verirəm ki, məktəbə kimi yola saldınız? Yəni Aydanımı yola saldınız, Aynurumu yola saldınız və ya hətta bir başqasını mı yola saldınız? Burada artıq nə oldu? Məktəbə kimi yola saldınız? Sual əvəzliyi kimi işləndi. Bir də sual verirəm ki, məktəbə kimi yola saldınız? Məktəbə kimi yola saldınız, yəni məktəbə qədər yola saldınız, artıq burada göldüz, qoşma kimi işləndi. Belə doğru variant A variantıdır. Kimi sözü qoşma kimi də, sual əvəzliyi kimi də başa düşülə bilər. Aha, hansı bətdə sifət və qoşma kimi işlənə bilən söz vardır? Bu yaz bir başqa yazdır. Bu yaz daha da xoşdur. Elə doğru variant A variantıdır. Baxın, başqa Başqa sözü amonium sözdür. Sifət və qoşma kimi işlənə bilər. Məsələn, səndən başqa çıxışlıq hala artırılan qoşma. Bu yaz bir başqa yazdır. Məsələn, başqa yaz. Burada da oldu sifət. Necə yaz? Başqa yaz. Əla doğru variant A variantıdır. Digər variantlara baxaq. Ancaq vicdansızları bəsləyir dünya. Aha, burada qoşma yoxdur. Hamımız bir günəşin zərrəsiyik. Burda da yoxdur. E, Kəşki gözəl olmayaydın. Mənə gənc şair demə, çoxdan ötüb gəncliyim. Aha, burda da sifət və qoşma kimi işlənə bilən söz yoxdur. Cümlələrdən birində cəcə qoşma kimi işlənib. Aha, baxaq. Balaca uşaqlar atalarının yolunu gözləyirdilər. Burda e, balaca uşaqlar, balaca. Yəni burdakısa şəkilçi deyil. Balaca elə sadə sözdür. Sözün köküdür. Balaca ə sözün köküdür. Ş ə, şəkilçi deyil. Qoşma kimdə düşünülə bilməz. A variantı deyil. Rəşad yavaşca qaçmağa başladı. Necə? Nətəz də qaçmağa başladı. Yavaşca. Burdakı ca nədir? Zərf düzəldən şəkilçisidir. Körpəcə balıqları çaya buraxdılar. Körpə balıqları çaya buraxdılar. Burda ca-cəni cümlədən çıxarsam heç bir məna dəyişikliyi olmayacaq. Demək ki, burdakı c nədir? Güvvətləndirici ədadtır. Körpə balıqları çaya buraxdılar. C güvvətləndirici ədad kimi işlənib, qoşma kimi işlənməyib. D variantı: Dəryacı ağlanı olsa, yoxsul olsa güləllər. Dərya qədər ağlanı olsa, yoxsul olsa güləllər. Dərya qədər. Burdakı canı qədərlə əvəz etdim. Yəni digər qoşma ilə əvəz edə bildim. Demək ki, burdakı ca qoşmadır. Elə doğru variant D variantıdır. O evlərinə qaydanda əvvəlcə nənəsi ilə baş seçdi. Nə zaman baş seçdi? Əvvəlcə. Burda da ca qoşma deyil. Demək ki, ca cə sözün kökündə ola bilər. Qüvətləndirici ədət kimi işlənə bilər, zərf düzəldən şəkilçi şey kimi işlənə bilər, qoşma kimi işlənə bilər. Qoşma hansı cümlədədir? Tahirlə sabit bizim köhnə qonşularımızdır. Tahirlə sabit. Bildiyimiz kimi ilə qoşması var. Və ilə qoşması sözdən ayrı yazılır. Amma ilə qoşmasının şəkilçiləşmiş variantı var. İlə qoşması e, lə şəklində lalə e, şəklində nə olur? Şəkilçiləşir ilə qoşması la lə şəxində şəkilləşir və sözə bitişik yazılır. Bir də ilə bağlayıcısı var. Yaxşı, biz necə aid edək ki, cümlədəki la cümlədəki la ilənin qısaldılmış variantıdır, ilə qoşmasının qısaldılmış variantıdır və yaxud da ki, ilə bağlayıcısıdır. Əgər cümlədə la ləni və ilə əvəz edə biləcəksə, demək ki, bağlayıcıdır. Birləşdirmə bağlayıcıları hansılardır? Və, ilə və lalə. Birləşdirmə bağlayıcısı vədir, ilədir və ilənin qısaldılmış variantı lalə. Demək, ki, cümlədə laləni vənə əvəz edə biliriksə, artıq bu bağlayıcıdır, qoşma deyil. Yox, əvəz də bilmiriksə, o zaman qoşma olmuş, olacaq. Ümumiyyətlə lə omonimdir. E, bağlayıcı kimi işlənə bilər qoşma kimi işlənə bilər. Bir də ləzəf düzəldən şəkilçisi var. Məsələn deyirəm ki, o cəsarətlə vuruşdu. Necə? Nə tərzdə vuruşdu? Cəsarətlə. Necə, nə tərzdə sualını verdim? Zərfə sualını verdim. Demək ki, zərfün sualını verdimsə, ordakı l nədir? Zərf düzəldən şəkilçisidir. Və yaxud deyirəm ki, qələm ilə yazdım. Nə ilə yazdım? Qələm ilə. Burda nə ilə sualını verdimsə və yaxud da anam ilə getdim. Kim ilə getdim? Anam ilə. Və yaxud da kim ilə sualını verə bildimsə qoşmadır. Yox, və ilə əvəz etdimsə bağlayıcıdır. Demək nə oldu? İlə lalə omonimdir. İləni və ilə əvəz edə bilirəmsə bağlayıcıdır. İlədə kim ilə, nə ilə sualını verə bilirəmsə qoşmadır. Necə nə təzə sualını verə bilirəmsə, lalə la orada zəf düzəldən şəkilçisidir. İndi baxaq. Tahir və sabit bizim köhnə qonşularımızdır. Gördünüz, ləni vənən əvəzladım. Ləni vənən əvəzladımsa, demək ki, burada lə qoşma yox, bağlayıcıdır. Evdən çıxanda anam arxamca su atardı. Aha, gəl indi digər variantlara baxaq. Uşaq evdə tək qalmışdı. Biz dedik axı, tək sözü omonim sözdür qoşma kimi də işlənə bilər. Qoşma kimi işləndikdə mütləq sözə bitişik yazılmalıdır. Sözə bitişik yazılmayıb, ayrı yazılır. Necə ə, uşaq evdə tək qalmış, necə qalmışdı? Tək qalmışdı. Zərfün sualını verdiyi, demək ki, tək burada qoşma yox, zərfdir. Uşaqlardan kimisi dərs oxuyur, kimisi də həyətdə gəzişildi. Kim dərs oxuyur, kimisi Kim şimçəz iş kimisidir. Burada da ə, kimisi sual əvəzliyidir. Sonra mən ona evlərinə ötüldüm. Sonra da omonim sözdür. Bağla ə, qoşma kimi işlənə bilər və zəf kimi işlənə bilər. Məsələn, səndən sonra. Səndən sonra deseydim, hə, bu zaman çıxışlıq hal artırılmış qoşmadır. Heç bir suala cavab vermir, çıxışlıq artılmış qoşmadır. Amma baxın, bu cümlədə sonra mən sual verə bilərəm. Sonra mən onu evlərinə ötürdüm. Nə zaman ötürdüm? Sonra ötürdüm. Burda sonra sual verə bildimsə, artıq burdakı sonra qoşma yox, zaman zərfidir. Demək, ki, doğru variant qaldı B variantı. Evdən çıxanda anam arxamca su atardı. Arxam ilə su atardı, arxamca. Su ə atardı burdakı C nədir? qoşmadır. Doğru variant elə B variantıdır. Nümunədə üç məqamda lalə işlənmişdir. Bunlar nədir? Çiçəklərlə, quşlarla dolacaq bağım mənim. Daşacaqdır həyatla, əlvan otağım mənim. E, dedi ki, laləni və ilə əvəz edə bilirsə bağlayıcıdır. Baxın, çiçəklərlə quşlarla dolacaq bağım mənim. Çiçəklər və quşlarla dolacaq bağım mənim. Burdakı la-nı və ilə əvəz edə bilərik. Və B bilərik ki, burdakı la bağlayıcıdır, la bağlayıcıdır. Amma demirik. Niyə demirik? Yəni əslində əvəz edə bilərik də, yəni bunu bağlayıcı kimi götürə bilərik. Çiçəklər və quşlarla. Amma burada bir dənə ə, nəzər yetirsəniz görərsiz ki, çiçəklərlə sözündən sonra vergül qoyulub. Axı və bağlayıcısında da vergüldən istifadə olunmur və bağlayıcısında heç bir vergüldən istifadə olunmur. Yəni və bağlayıcısından əvvəl də, sonra da vergül olmur ə və bağlacısından əvvəl sonra da vergül olmadığı üçün, yəni burada l-ni v-n ilə əvəzdə c vergül qoyulacaq. Demək ki, bunu biz bağlayıcı kimi göçə bilmərik. Elə qoşmadı. Çiçəklə, lə, quşlarla dolacaq bağım mənim, daşacaqdır həyatla həyatla əlvan otağım mənim. Baxın, nə ilə dolacaq çiçəklər ilə, nə ilə dolacaq quşlar ilə? ə nə ilə həyat ilə burdakılar qoşmadır. Doğru variant B variantıdır. Hansı cümlələrdəki qoşmalar əsas nitqisizilə omonimdir? Aha, indi baxaq. Bundan başqa nədən şa bilərsən? Bundan başqa, baxın burada başqa çıxışlı qala artırılmış qoşmadır və əsas nitqisizilə omonimdir. Məsələn, başqa adam, başqa insan, başqa söz Göldüz sifətlən omonimdir. Demək, başqa sözü qoşmadır cümlədə çıxışlı xala artırılmış qoşmadır və əsas nitqiyyəsi sifətlən omonimdir. Biri götürdük. 2-yə baxaq. Ay göləndən sonra ulduzlar soyğunlaşdı. Ay göləndən sonra. Burdakı sonra çıxışlı xala artırılmış qoşmadır. Sonra çıxışlı xala artırılmış qoşmadır və əsas nitqiyyəsi zaman zərfilən omonimdir. Nə zaman soyğunlaşdı? ay görünəndən sonra. Yəni burada sonra qoşması, çıxışıq halda olan sözə artırılıb, qoşulduğu sözlə birlikdə cümlə üzvü olub. Və zərflə də omonim ola bilər. Məsələn, sonra bizə gələrsən. Nə zaman bizə gələrsən? Sonra. İkili də götürdük. 1, 2. 3-ə baxaq. İnsan əməyi ilə bu dünyada qalır. İlə, ilə qoşmadır. Omonimdir. Amma əsasən xissəsin omonim deyil, köməkçi hissəsindən omonimdir və bağlayıcısı ilə. Ona görə üçü götürə bilmərik. Yəni belə deyək də ilə e, amonimdir, ilə bağlayıcısından amonimdir. İlə qoşması, ilə bağlayıcısından amonimdir. Hansı ki ilə bağlayıcısından cümlədə və bağlayıcısından əvəz edə bilərik. Yəni ilən əvəz sinonimdir. 4. Tahir qonağa zəhmət verdiyinə görə ondan üzr istədi. Verdiyinə görə. Görə burada yönlü hala artırılmış qoşmadır və heç bir nit hissəsi ilə ə əsasən qəsəsinin amoniumluğu yoxdur. Ona görə 3də olmur, 4də olmur, 5. Bunun üçün qışqır, ə, qışqırmağa dəyməz. Bunun üçün 3ün burada yeyəlik hala ətirilmiş qoşmadır və 3ündən sonra yəni 3ün yeyəlik hala ətirilmiş qoşuladır və 3ün əsasən qəsəsinin amoniumluğu yoxdur. Ona görə 5-i də götürmürük. Cavab oldu 1 və 2 daha sonra baxaq hansı nümunələrdə bəri qoşma vəzifəsində işlənmişdir. Məsələn, "Mən səni görəndən bəri", "Sənə məuldu qəm dəftəri", "Mən səni görəndən bəri". Baxın, burada bəri çıxışıq hala artırılmış qoşmadır. Biri götürürük. Bəri gəl başım taxdı, hara gəl bəri gəl. Burada biz bəri sözünə sual verə bildik. Demək ki, zərfdir, qoşma deyil. Bəri tərəfdən gəl. Hansı tərəfdən? Bəri tərəfdən. Burada da bəri sözünə sual verə bildiyisə, demək ki, qoşma deyil. İkinən üçdə bəli sözlərindən sual verə bildisə qoşma deyil, nitq səsidir bunlar. Bəhri tərəf ans tərəf, bəli gərgil hara gərgil. Başımda tufanlar qopandan bəri 8 ay görmədim cəmalını mən. Qopandan bəri, baxın, burada bəli çıxışı hala artırılmış qoşmadır. 4-ü götürdük. Ay gedən gözəl bəli bax, hara bax bəli bax. Burada da Zəftdir bəli sözü çünki sual verə bildik. Demək, doğru variant 1 və 4-dür. Bəli sözləri çıxışlıq hala artırılmış qoşmalardır. Ee, daha sonra hansı cümlədə bənzətmə, müqayisə bildirən qoşma işlənmişdir? Yol boyunca söydülər əkilmişdir, yol boyu ilə söydülər əkilmişdir. Burada yol boyunca söydülər əkilmişdir, yol boyu ilə söydülər əkilmişdir deyəndə cəcə e, demək yol boyunca E, yol boyu ilə artıq e, belə deyək məsafə bildirir. E, bənzətmə, yəni bənzətmə və müqayisə bildirmir, məsafə bildirir. Yol boyunca söydülər əkilmişdi, məsafə bildirəcək yol boyu ilə. Bənzətmə müqayisə bildirmir. Ona görə biri götürmürük. Bu məsələnin səncə bizə daxili yoxdur. Aha. Ə burada da bənzətmə müqayisə bildirən qoşma yoxdur. Onun uşaqca da ağlı yoxdur. Onun uşaq qədər də ağlı yoxdur. Uşaqca, uşaq qədər ağlı yoxdur. Demək uşaqca. Cə burda nədir? Bənzətmə müqayisə bildirən qoşmadır. Üçü götürürük. D kim sevər səni mənzə, D kim sevər səni mən qədər. Yəni burdakı C də bənzətmə müqayisə bildirir. 3 4. Onun uşaqlıq dağlı da yoxdur, uşaq qədər ağlı yoxdur. D kim sevərsən mənzə, D kim sevərsən mən qədər. Bunlar bənzətmə və müqayisə bildirir. 3 4. Bunu açıqca demək olmazdı. Burada isə ə, yoxdur. Daha sonra digər test, ə, bu sonuncu testimizdir. Aha qoşmalarə aid uyğunluğunu müəyyənləşdirin. Həmişə sözdən ayrı yazılır, həmişə sözə bitişik yazılır, həm bitişik həm də ayrı yazılır. Həmişə sözdən ayrı yazılır. Görə və savayı, görə və savayı qoşmaları həmişə sözdən ayrı yazılır. 1 B E. Həmişə sözə bitişik yazılır. Za, zay, tək bunlar həmişə sözə bitişik yazılırlar. 2-yə getdi A və D. Həm bitişik həm də ayrı yazıla bilər. Bu da ə C idi, ilə idi. 1 BE 2 AD 3 də C idi. ilə qoşması. Yəni ilə ilə şəklində olduqda ayrı yazılır. Məsələn, o radio ilə çıxış etdi. O radio ilə çıxış etdi. Burada ilə yazıldı, yəni ayrıdır. Birleşik də yazıla bilər. Məsələn, qoy anamla məsləhətləşim anamla məsləhətləşdim. Burda isə e, yəni lalə şəklində qısadılmış versiyada yazılmış oldu. Ahan bununla da qoşmaların izahı yekunlaşdı. Ə, sizə qoşmalar haqqında ümumi məlumat da verdim, həmçinin testlər üzərində də ətraflı şəkildə izah verdim ki, ə, sizə ə, tam olaraq aydın olsun. Ümumiyyətlə köməkçi hissələrin hər birini ayrı-ayrılıqda öyrənmək daha faydalıdır. Qoşma bağlayıcı ədət, modal sözlər, nidanın hər birini ayrı-ayrılıqda əzbərləsək ə, çox rahat olacaq. Yəni ə, çünki bunlar əzbə tələb edir. E, hamsını birdən əzbərləsək, hamsını birdən öyrənsək, təbii ki, yaddan çıxan məqamlar olacaq. E, tam olaraq e, Yəni ola bilər ki, nələrsa yadımızda qalmasın, amma hər birini ayrı-ayrılıqda əzbərləsək, öyrənsək, testlərini işləsək, ardıcıl olaraq işləsək, köməksiz hissələrlə bağlı heç bir problemimiz olmaz. Aha, qoşma ilə bağlı izahım bu qədər. İnşallah ə, digər köməksiz hissələrin izahlarında görüşənədək. Hələlik.